Lənkəranda bədbəx hadisə baş verib. Evinin qarşısındakı çaydan balıq tutmaq istəyi 61 yaşlı kişinin ölümünə səbəb olub. O, ehtiyatsızlıq ucubatından çaya düşüb və boğularaq ölüb. Bədbəx hadisə rayonun ən böyük kəndi olan Boladıda baş verib. Kənd sakini 61 yaşlı Abdullah Miriyev axşam saatlarında evinin qarşısından keçən çayda balıq tuturmuş. Birdən ehtiyatsızlığa yol verərək çaya düşüb. Abdullah Miriyevi oğlu oradan çıxarsa da artıq gec olub. Yaşlı kişinin həyatını xilas etmək mümkün olmayıb. Mərhumun meyiti müayinə edilməsi üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran Regional Şöbəsinə təhvil verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Lənkəran.